Bu 4. milli kitap sergisidir. Burada 30'a kadar kitapçı ve neşriyat, 60'dan yukarı ise el işleri gören bizim sənətkarlar, incisənət adamları qatışıb, eyni zamanda rəssamlar da var. Yəni məqsəd əslində bütün bu incisənət və sənətə aid, mədəniyyətə aid olan sahəsini kitaba yaxın etməkdir. Güvən nəşriyyatı bizim, səhv eləmirəmsə, 2-ci milli kitab sərgisində iştirak edir. Sumqayıtda nəşriyyatın fəaliyyəti ilə qismən daha geniş tanış oldum və gördüm ki, onların fokuslandığı bir istiqamət var. Bu istiqamətdə çox düzgün bir mövqe özlərinə seçə biliblər. Və mənə gəlir ki, bir neçə ildən sonra Güvən nəşriyyatının stendi bəlkə də 5 qat daha böyük olacaq. Güvən nəşriyyatı 2014-cü ildən etibarən fəaliyyətə başlayıb. Fəaliyyətə başladığı gündən bugünə qədər artıq 80 adda kitab çap edib, oxuculara sunub. Bizim oxucular əsasən universitetə hazırlaşan kütlədir. İmtihanlar da təşkil edirik. Bu kitablara uyğun olaraq imtihanlar da təşkil edirik. Eyni zamanda Dövlət İmtihan Mərkəzinin proqramına uyğun olaraq imtihanlarımız mütəmadi olaraq keçirilir. Dəyər nəşirləri də var eyni zamanda. Dəyər nəşirləri 2018-ci ildən etibarən fəaliyyətə başlamışdır və onun da artıq 10-a yaxın nəşri vardır. Eyni zamanda dəyər nəşirləri də sınaq imtihanların təşkilinə məşğuldur. Bir alıcı kimi Güvən nəşriyyatı haqqında danışmaq istəyərdim. Biz buradan yararlanırıq evlatlarımıza, nəvələrimizə, tələbə olan qızlarımıza, oğlanlarımıza bu kitablardan alırıq və çox məmnunuq. Həm qiymətlər, həm indirimlər bizi qane eləyir. Çox gözəl. Güvən nəşriyyatına uğurlar diləyirik. Bugün sərginin ikinci günüdür və Güvən nəşriyyatından olan kitablardan məsləhət görərdik. Ən çox abituriyentlər üçün, hazırlaşanlar üçün, məsələn belə maraqlı, parlaq üz qabıqları var, məntiq kitabları Azərbaycan dilindən, hazırlıqlar, belə dəftərlər. Birinci baxanda düşünmüşdüm, iş dəftərdir, amma sadəcə olaraq dəftərdir. Yəni gəlin, alın. Sağ olun.